Tovuz rayonuna tabe olan kəndlərdən biri də Ermənsalla həmsərəd olan əsri Cırdaxan kəndidir. Buranı qonşu kəndlərdən fərqləndirən xüsusiyyətlərdən biri də 27 fərqli addlı trilərə bölünməsidir. Əvvəllər trilədəcə cəmiyyətdə fərqli fikirlər söylənilir. Əslində isə trilə qədim zamanlarda qohum olan tayfaların qrup halında yaşamasına deyilib. Hazırda isə Tovuzun 2000 sakinə olan əsri Cırdaxan kəndində müxtəlif adlarla bağlı: Aşpazlı, Çöşək Cırdaxan, Aşırlar, Çaylı, Çaqqallı, Qara Məmmədli, Haqverdlər, Haqqullar, Şirinlər. Nağılar, dəmirlər, təzə kənd kimi tirələr hələ də qalmaqdadır. Bunların da hər birinin məxfusi xüsusiyyətlərinə görə adlandırılıblar. Məsələn, çöhkək cırdaxan tirəsinin adı ərazinin çöhkəkdə yerləşməsi ilə. Aşpazlı tirəsinin adı keçmişdə burada yaşayan bəylərin aşpazının adı ilə. Aşpaz əlinin adı ilə bağlıdır. Çaylı isə əsri çayın kənarında yerləşdiyi üçün buc adlandırılıb. Dəmirlər, dəmir o Dəmri oğlu Həsən oğlu olub, onun törəmələri olub. Dəmirlər də bax bu tirəyə aid olub. O nə soro. Nəvlim nağlar da orada da yenə bir gəlmə olub, nağ kişi olub. Bunu da yenə uşaqlar bax belə belə tirələrəmələ gəlib. Buruya haqqullar deyiblər. Bu haqqullar Tovuz rayonunda Kalbay Süleyman dərəsi deyilən yer. Onun atası qara nəsi bulub. Bax o Kalbay Süleymanın bu bura onun atası öyüdü. Ərazidəki maraqlı tirələrdən biri də Qara Məmmətdir. Bu tranın adının hardan götürülməsi ilə bağlı kənd sakinlərinin də maraqlı fikirləri ilə qarşılaşdıq. Vallah o, o da məsələn dəmirlər trəsi şəxs adından götürülmüş. Dəmir adında bir adam olub görə. Onun adıyla bağlıdır. Qara Məmməd trəsi Qara Məmmədinin adından bağlıdır. Bağlı. O digər trələr məsəl nəşrurlar. Yəqin ki aş, bu Aşur tayfası olub. Onların adıyla bağlıdır. Burda kainənənəm çörəyi bişirib yerdə oturub. Deyər gördüm, deyər buxarı yarıldı, deyər bir dənə bulun çıxdı. Sonra deyər gözə görə bilmədi şey oldu. Ondan sonra dedilər bura kərəmmə doşağıdır. El ondan sonra bura o ən güclü ocaq buradı. Qeyd edək ki, hər bir trədə maksimum 50 nəfər olulmuş. Hazırda sözü gedən kənddə yeni tirələr də yaranır. Bunlardan biri də təpəbaşı tirəsidir. Buranın da adı yaşayış məskənlərinin təpənin başında salınması ilə əlaqəli idi. Cümşüd Məmmədov, Rəmin Quliyev, TTV Tovuz